Değerli tədbir iştirakçıları, bizim təlim haqqında ilk öncə məlumat vermək istərdim. Təlimimizin əsas məqsədi bu günlər Təhsil Nazirliyinin elan etdiyi 5-ci qrant müsabiqəsində qrant layihələrinin yazılması və idarə olunması təlimidir ki, çünki əksər müəllimlər, bəlkə indi burada söhbət edəcək, məlum olacaq ki, zaman-zaman layihələr hazırlayıblar, bəlkə də bəziləri. Ya bir çox müəllimlərimiz layihə hazırlamayıblar, düşünüblər ki, yəni hələ ki hazır deyirlər, özlərini hazır bilmirlər, yaza bilmirlər. Və ona görə də bizim mənim indi sizə göstərəcəyim layihə yazışında mən ilk öncə istərdim ki, özümüzü təqdim eləyək. Mən özümü təqdim edirəm, Ramil Süleymanov. Azərbaycanda layihə yazışı sahəsində və digər sahələr üzrə beynəlxalq dərəcəli ekspert və bugünə qədər bizim təlimlərimizdən ümumi götürsək 4 qrant müsabiqə çərçivəsində bir 30 müəllim bizim layihəmizdən 30 müəllim bir 5-6 da məktəb bizim layihəmizdən bəhrələnib, bizim təlimlərimizdə iştirak edib və qaliblər olublar. Ona görə də inşallah növbəti qaliblər də sizlər olarsınız və sizlərlə biz bir yerdə bu təlimə davam etdirərik. İndi istərdim ki, mən sizlərin fikrini özü təqdim edin zəhmət olmasa. Hansı məktəbi təmsil edirsiniz və bu təlimə nə gözləyirsiniz? O haqda məlumat verin, zəhmət olmasa. Buyurun, dəyərli müəllimlər. Onları Amir müəllimə təqdim edeyim. Buyurun, Aliyə buyurun. Buyurun müəllimə, buyurun. Aliyə müəllimə, buyurun. Süleymanova Aliyə Qurban qızı, Zaqatala rayon 1 nömrəli tam orta məktəbin kimya müəlliməsiyəm. İlk öncə bütün tədbir iştirakçılarını salamlayıram. Hər kəsə uğurlu olsun, düşərli olsun. İnşallah 5-ci qrant müsabiqədə hər kəs qalib olsun. Amin inşallah. Keçən il özüm ya layihəni özüm yazmışdım, heç bir təlimə qoşulmamış, amma qalib olmamışdım. İnşallah ümid edirəm ki, Ramil müəllim sizin təliminizdən sonra mən bu il qalib olaram, Allah qoysa. Ən böyük Allah arzularımdan olsun. biridir. Sağ olun, Çok güzel təşəkkür Aliye Mermem. Minnettarım Aliye Mermem. edirəm. Növbəti müəllimlerimiz buyurun müəllimler. Salam, axşamınız xeyir olsun. Mən Məxviyeva Aynurə müəllimə, Yevlax şəhərindən katılmışam bu təlimə. Demək olar ki, indiyə kimi müsahibədə, layihədə iştirakçı olmamışam. İlk dəfədir, inşallah qaliblərdən olaram. İnşallah. Sonra. Aha, sonra. Sonra mən, Həcrəvə Aybəniz, Bakı şəhəri 91 saylı orta məktəbdə fizika müəlliməsi işləyirəm. Geçən layihəyə qoşulmuşam, keçməmişəm. Yəni birincidən keçmişim, ikinci müsabiqədən keçməmişim. Belə inşallah bu illəri hamıya düşərli olsun. Mən də onların içərisində. Daha yaxşı. Yəni seleksiya mərhələsindən sizdə keçmişdi. İkinci turdan yəni keçməmişdi sizin layihəniz. Qalib ola bilməmişdi siz. Bəli. Ramil müəllim, mən birinci turdan keçmişəm. Birinci turdan keçmişdim. İkinci turdan keçə bilməmişdim. Mən də elə olmuşdum. Axşamınız xeyir. Ağayeva Xəlilə, Axşamınız Bakı xeyir. şəhəri 74 nömrəli məktəb. İbtidai bölməsi, Rus bölməsi. İndiyə kimi iştirak eləməmişəm. Sadəcə maraqlı gəldi mənim üçün. Niyə də olmasın? Yəni istədim, mən də iştirak edim. Çox gözəl, çox şad oldum. Sonra digər müəllim həmkarlarımız. Xeyir, Axşamınız xeyir. Axşamın rayon Saray Şahlı Orta Məktəbin riyaziyyat müəllimiyəm. Düşünürəm ki, səviyyəsi yaradıcı insanlardır, yəni yaradıcı müəllimlərdir. Həmişə müəyyən axtarışlar. Bu qrant layihə də bizim axtarışlarımızın həyata keçməsi üçün bir vasitədir. Düşünürəm ki, arzularımı, öz yaradıcılığımı burada ifadə etməyi bacaracağım. Bu layihəyə bakacağım. İnşallah, mən əminəm. Axşamınız xeyir olsun. Mən də Əli Valeyli, Nişli şəhər 7 saylı məktəbin müəllimiyəm. Və layihədə heç vaxt iştirak etməmişəm. Yəni yazılışında. Sadəcə olaraq burada bir mövzu var. Bu mövzu üzrə mən dərslər bitirdim. Vətənpərvərlik mövzusu üzrə. Ona görə də mən layihənin yazışını öyrənmək üçün təlimə qatıldım. Bu mövzuda
bəzi istəyir demişəm. Ona görə də istəyirəm ki, bu layihəyə çevirib təqdim edim. Çox gözəl yerim, Əhməd. Təşəkkür edirik. Sonra digər yəni fikrini bildirmək istəyən dəyərli həmkarlarımız var mı? Axşamınız xeyir. Buyurun. Nasiblər amma. Buyurun, mənimə. Buyurun, girəm mənimə. Buyurun. Səfər Şevər adına gimnaziyanın biologiya mühəndisiyəm, Güney Vahabzadə. İştirak edəməmişəm, heç vaxt birinci dəfədir. İnşallah ki, yaxşı olar. Təşəkkür edirəm. Bu cür gözəl iş gördüyünüzə görə minnətdaram. Buyurun. Əslində, mən sizə bir məlumat verim ki, yəni bilirsiniz, yəni ki, bu haqda biz məlumat verilmişdi səhifələrdə. Yəni bu layihə əslində həm layihə yazıcı təlimidir, bu öz yerində. Həm siz müəllimlərə faydalı olaq deyirik, həm də eyni zamanda burada sizin ödədiyiniz hər bir qəpik, hər bir vəsait, yəni bizim qazilərimizin, bəli, yaşar fonduna biz götürəcəyik. Yəni bundan əvvəlki təlimlərlə bunu biz ora götürmüşük, başqa sahib olan təlimlərimizi. Yəni təşəbbüs mən tərəfdən başladılıb əslində. Və biz bunu da ora götürəcəyik və siz həm də elə bilin ki, həm ödədiyiniz pulundan o fonda elə deyək xeyir bir iş görmüş olursunuz. Yəni bizim üçün canlarını əsirgəməyən, o torpağın uğrunda şəhid olan, yaralanan qazilərimizin yəni gələcək müalicəsi üçün yəni o fond yaradılıb. Bu fondun yəni siz də fonda dəstək olmuş olursunuz və eyni zamanda da yəni layihə yazıcının sirrini öyrənərək 5-ci qrant müsabiqəsinin qalibi olursunuz. Mən bunu deyirəm təlimlərimdə ki, gözünüzün qabağına gətirin, bir anlıq təsvir edin. Artıq yəni çox həvəslə, çox belə streslə, necə ki biz ali məktəbə imtahan verirdik, o cavabların çıxmasını gözləyirik, bilirdik ki, sabah cavablar çıxacaq artıq. Ürəyimiz döyməyə başlayırdı və qaçırdıq abituriyent jurnalının o cavablar çıxan nömrəsini alıb orada kodumuzu axtarırdı ki, cavab çıxıb mı? Cavab çıxıb deyəndə bir böyük bir sevinç, bir qışqırıq, bir bağırtı olurdu. Sonra başqa bir həyəcan başlayırdı. İkinci həyəcan da başlayırdı bizdə. Ali məktəbə gələcəyimiz sentyabr ayını gözləyirik ki, sentyabr açılsın, 15-lərin darvazasından içəri girin, mən də tələb adını qazanan bir insan kimi mən də partan axasını deyim ki, mən də tələbiyyəm. O, bambaşqa bir təəssüratdır. Baxın, necə bilin ki, siz o layihənin qalibi olmaq bir öz yerində, yəni adınız siyahıda çıxacaq inşallah, görəsiniz ki, adınız siyahıdadır və o sevinci yaşayasınız, fərdi kateqoriya layihəsində görəsiniz onu. İndi burada yəni ki, məktəb rəhbəri yoxdur, burada müəllimlərdir burada. Fərdi kateqoriyada adlarınızı görəsiniz. Və üstəgəl fərdi kateqoriyadan sonra artıq yəni ürəyimiz döyməyə başlayacaq ki, mən artıq layihə rəhbəriyəm, mən artıq intervyula verməyə hazırlaşıram mən. Ona kimdə inşallah bu pandemiyada da bitəcək artıq, yəni canlı dərslər olacaq, üzbəüz dərslər, təlimlər və intervyular, televiziya çağırasınız, sizi çəkəcəklər və görün nə qədər tanınmış olacaqsınız, böyük bir şöhrətə çevriləcəksiniz və artıq yəni onun bir havası, bir aurası başqa bir şeydir. Bu yəni standart bir şey deyil. Yəni bu o başqa bir aşkar. Çünki mən onu zaman zaman yaşamışam. Yəni təlim keçdiyim insanların sevincinə şərik olmuşam və eyni zamanda mən özüm də zamanda müəllim işləmişəm. Düzdür, bizim vaxtımızda bu yox idi, yəni müəllimlər üçün. Nə elm müəllimlə düşə bildim, yəni o qismət mən olmadı. Nə də o bir bu bir məsələlər, yəni amma sizlərə inşallah bunlar qismət olacaq. Və bunlar yəni layihə yazıcı, mən bura baxıram ki, əksəriyyətimiz yeni qoşulan müəllimlərdirlər, ilk dəfə iştirak edəcəklər bir çoxlarımız da ki, iştirak ediblər zaman-zaman, amma bir dəfə iştirak ediblər, amma seleksiya mərhələsindən keçib layihənin qalib ehtimalı azalır. İndi biz sizinlə bu təlim, bizim bu 5 günlük təlimimizdə, təlimimiz bizim passiv olmayacaq, təlimlər interaktiv şəkildə olacaq, mən onu da bildirim. Qruplara mən baxıram, bəzən suallar çıxır ortaya ki, ayran müəllim, bəs tutaq ki, mən layihəmi bu 5 gün ərzində yazıb çatdıra bilmədim. Fikirdir də, indi gündə bir xəyala düşürəm, fikrim dəyişdi, beynimə yeni bir fikir gəldi. Mən çatdıra bilmədim mən bunu, bəs bunda yaxşı necə olacaq bunun axırı? Bunun narahat olmaq heç bir şey olmaz, narahat olmayın müəllimlər. Aprel ayının 1-nə kimi siz layihənizi yerləşdirə bilərsiniz. Və aprel ayının 1-nə kimi də kim layihəsini tam hazırlayıb bitirməyibsə, bizim sizlə müzakirələrimiz olacaq. Mənim elektron poçtuma layihəmizi göndərəcəksiniz, baxacağım, fikirlərimi deyəcəm, müzakirə eləyəcəyik, komitlərimi bildirəcəm ki, burada filan bölmələri düzəltmək lazımdır. Təkrar yəni düzəlişlər eləmək lazımdır və düzəliş eləyib son məhsulumuzu bir yerdə inşallah bizim nəzarətimiz altında yəni xeyir duamızla yerləşdirəcəksiniz və qalib olmağı günü gözləməyə başlayacaqsınız inşallah. Yəni bizim layihəmiz bu formada olacaq. Çünki bununla bağlı bir sıra suallar var idi.
şəxsiyyə də yazırlar. Yəni mən bir tən çatdıra bilməsəm, ona görə narahat olmaq heç bir əsas yoxdur. Yəni burada biz işimizi görürük, təlimimizi eləyirik və bu 5 gün ərzində sirlərini öyrənirik. Ola bilər ki, kimsə hazır layihəsi var əlində, onu düzəltmək istəyir. Onu düzəldəcək layihəsini, düzəltmə qaydası var. İndi burada görəsiniz ki, sizin bilmədiyiniz tərəflər hansılardır, sizin deyək ki, buraxdığınız boşluqlar hansılardır və yaxud da deyək ki, qalibiyyət gəlmək üçün hansı mövzulara üstünlük vermək lazımdır. Siz düşünməyin ki, naziri orada müəyyən mövzular yəni bildirib, o demək deyək ki, biz hamımız o mövzunu seçək. Onu da düşünün ki, orada elə mövzulara daha çox yəni, layihələr vermək lazımdır ki, o mövzularda özünüz də baxın, o mövzunun adını görəndə özünüz belə vahimiyyə gəlirsiniz müəyyən qədər. Deyirsiniz, fikirləşsən ki, bu belə çətindir. Demək, bu sənə çətin görsənirsə, bu digər yoldaş həmkarları var da çətin görsənir. Demək, o kateqoriya üzrə layihə verən müəllimlərin sayı çox az olacaq. Bu da layihənin bir maraqlı sirrlərindəndir. Və bizdə hamı nədir? Bizdə hamı sistem layihəsidir, İKT-dir, robotexnikadır. Məsələn, yəni şeydir, yəni bu rahat mövzulardır da bunlar. Yəni ki, yaxud da məsələn, valideyn-məktəb münasibətləri və digər, yəni keçən dəfə də ondan qabaqki layihələrdə də keçən mövzulara baxanda görürük ki, daha çox IT sahəsində, robotexnika sahəsində, İKT sahəsində daha çox layihələr var, öz əksində var. Amma elə sahələr var ki, orada bir dənə iki dənə layihə var. Demək ki, sən o bir dənə iki dənə olan bölməyə layihə versəydin, sən avtomatik keçəcəydin və o robotexnika sahəsində olan layihəni keçmə şansı azalacaqdı. Orada hər kateqoriya müəyyən bir bölmə qoyulur. Tutaq ki, deyək ki, birinci nominasiya, deyək ki, indi bu dəfə 5 dənə nominasiyadır. Deyək ki, hər nominasiya düşünürlər ki, misal üçün, məktəblə bir yerdə deyək 200 məktəb, 200 ümumiyyət arzı 100 neçə məktəb layihəsi olur. 200-ə yaxın, bir 100 isə də fərdi layihə olur da belə götürəndə yəni. Düşünürlər ki, yəni burada bu bölməyə deyək bir 10 dənə bu mövzuya, 10 dənə bu mövzuya yaxşı layihələri qoyaq. Və düşünün ki, bir çox insanlar yəni, özü layihəni yazmırlar, təəssüf olsun ki, layihəni başqa yoldaşlar üçün, yəni bir layihədən başa çıxan insanlarla danışıb onlara yazdırırlar. Təbii ki, o insanlar yazdığı layihədə yəni, daha etibarlı var. Amma bu il indi biraz proseslər də dəyişilib artıq. Yəni, keçən də bunu biz şahid olduq. Birinci qrant müsabiqəsində və ikinci qrant müsabiqəsində özləri layihə yazmayan insanların layihə udma şansı daha çox idi. Çünki yaxşı layihələrin verilir, yəni yaxşı udma verilən yox idi. Hamısı deyək ki, adi elə necə düşünürdü, elə yazırdı. Amma elə ki, üçüncü qrant müsabiqəsi və dördüncü qrant müsabiqəsində artıq yaxşı layihələr gəlməyə başladı. Artıq baxın ki, bu layihəni bu adam özü yazıb. Yəni bunu yazdırmayıb, bu adam özü düşünüb, özü fikirləşib və özü yazıb. Ona görə də biz sizinlə bu haqda danışacaq. Mən istərim ki, çox vaxtımızı almayım. Növbəti təlimlərimizdə də özlərini təqdim edərlər. Biz, mən sizə əsas təqdimata başlayayım. Layihənin tərtib olunma qaydası. Ümumiyyətlə, layihənin ən böyük tərtib olunma qaydasında hər zaman ən böyük, deyək ki, diqqəti cəlb edən, əsas, deyək ki, fikirləri özündə əks etdirən birinci növbədə yazılır olan problemin qoyuluşu. Bax, bizdə problemin qoyuluşu bölməsi gələndə bizdə müəllimlər neynirlər? Ümumi yazırlar. Hə, mən bizim məktəbimizdə sistem layihəsini istəyirəm. Bizim məktəbimizdə kompüter yoxdur. Bizim məktəbimizdə robot avadanlığı yoxdur. Niyə bizim məktəbimizdə olmasın? Elə bir növ, əksər mənə bir növ faciə. Yara ki, götürür, mən bir layihə baxdım. Keçən dəfə bir müəllim mənə layihəsini göndərir. Amma mənim layihəm keçməyibdir. Deyirəm, bir layihə göndər, baxam, görürüm, nə yazmışsan ora. Demək, problemin qoyuluşuna, prezidentin qanun vericiliyindən, təhsil strategiyasından o qədər yazıb ki, orada yarım səhifə, bir səhifə nəzərə tutulur. Yəni, bu müəllimə bir səhifə yarım ancaq ondan yazıb. Yəni, ümumi cümlələrdir və ümumiyyətlə, birinci növbədə layihəmizdə dəyərli müəllimlər, istəyirəm ki, biləsiniz ki, birinci növbədə layihədə önəmli olan məqamlardan biri bilirsiniz nədir? Önəmli olan məqamlardan biri layihədə əsas məqamlardan biri nədir bizim üçün? Əsas məqamlardan biri layihənin yaxşı adının olmasıdır. Çalışın, layihəmizi uzun ad verməyin, qısa laqqanik ad verin. Birinci növbədə, bax, bizim əsas mənim sizə tövsiyəm, əsas mənim sizə yəni dediyim kəlmə, əsas istiqamət budur.
Birinci növbədə budur. Birinci növbədə budur, bizim üçün önəmli olan layihənin adıdır. Birinci növbədə layihəmizə elə ad fikirləşməlisiniz ki, layihənin adı qısa olsun. Birinci növbədə bu. Və layihənin adı, tutaq ki, misal olsun, yəni layihənin ad məsələsində gələndə, yəni ad nədir? Misal tutaq biz deyirik ki, tutaq ki, gələcəyin məktəbi. Qısa konkret yazıram da mən gələcəyin məktəbi. Yəni bu lakonik olur. Yəni bu lakonik olur gələcəyin məktəbi. Yəni mən gələcəyin məktəbini artıq layihəmin içərisində mən onu göstərirəm. Tutaq ki, adam var yazır layihədə, ad yazır orada ki, tutaq ki, adam var layihədə yazır ki, tutaq ki, sistem əsaslı filan layihələri, filan təlimlərin, filan mövzulu, filan beynəlxalq layihənin Arabistanda keçirilməsi. Bu həm bizim buna baxan ekspert nəzərə alın ki, ekspertin o qədər vaxtı yoxdur sizin işinizi yoxlamağa. Ekspertlə sizin işiniz arasında olan bir məsafə, yəni o vaxt məsələsi. Çünki ona vaxt verilə ki, bir gün ərzində bunu oxumalısan, bunu yoxlamalısan. Buna da göndərdə bir 50 dənə layihə göndəriblər. Bunun evi var, eşiyi var. İndi bəzən indi bu ekspert ki, bunu oturub baxacaq, baxır ki, bunun adı bir maraqsız bir adı var. Heç layihənin axırına çıxmadan, layihənin əvvəlində deyir ki, bu layihə keçərlidir. Bəlkə ola bilsin ki, siz layihənin o sonuncu bölmələrində, o bir hissələrində daha ətraflı və daha təqdirə layiq cümlələr yazmışsınız orada. Daha maraqlı cümlələr yazmışsınız. Amma layihəmizin adı maraqsızdır, uzundur. Layihəmizin içində oxuyur, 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 bir şey başa düşmür. Artıq layihəmiz nə qədər maraqlı olsa belə, sizin layihəmizin o insan, o ekspertdən gedir söhbət, yəni sizin layihəmizi elə də dəyərləndirməyəcək. Və mən bildiyim qədər, yəni bir mövzuya bir neçə ekspert baxırdı. Orada deyək ki, yəni ki, eyni ekspert yenə baxırlar da mövzulara deyək ki, onlar da bu ekspert bəyənə bilər, amma hansısa bir ekspert deyək ki, orada düşünməyin ki, o ekspertdir, qısaca müəllimdir. O ekspertlər müxtəlif sahələrin adamlarıdırlar, müxtəlif sahə insanlardırlar, nazirin əməkdaşlarıdırlar. Hüquqşünas da ola bilər, nə bilim, iqtisadçı da ola bilər o insan. Oturub o baxanda o öz prosesdən baxır ki, bu layihə nə dərəcədə gəlir gətirəcək mənə. Yəni bu birinci növbədə baxın, ona görə mən sizə bu hissədə mən onun üçün mən sizə bunu göstərədim ki, yəni problemin qoyuluşu belə baxın, problemi təsvir eləyirik. Problemin tarixi, yaranma tarixi. Buna oxşar layihələr, tutaq ki, deyək ki, biz yazırıq ki, ibtidai siniflərdə deyək ki, oxu texnikasının yəni sürətlənməsi ilə bağlıdır. Şagirdlərin bununla bağlı problemi var. Birinci növbədə əsaslandırmalıyam. Bununla bağlı statistika var. Həmin o statistikanın linkini də qoysan daha maraqlı olar ki, və ekspert anlayacaq ki, sən o layihəni yazanda həqiqətən də girib araşdırmışsan. Statistika. Bu sahədə gördüyü işlər, yəni bu burada indi ümumidir. Bu təşkilatın gördüyü fəaliyyətlərlə bağlı uyğunluq deyəndə burada bu ümumidir. Bu ümumidir. Bizim onlar, yəni burada təşkilat deyəndə bu ümumi deyək ki, müəllimdən gəlir söhbət. Müəllimin, yaxud da sizin məktəbinizin, sizin ərazinizdə, rayonunuzda bununla bağlı görülən işlər. Deyək ki, misal üçün, baxın indi bu yaxınlarda nazir getdi Şirvana. Şirvanda böyük sistem mərkəzi var. Böyük bir mərkəzdir da. İndi mən təzədən layihə yazsam ki, Şirvanda mən filan məktəbdə, Şirvan şəhərdir da, sistem mərkəzinin yaradılmasına buna pul ayrılmayacaq. 2002-dir də bunun cavabı. Adama sualı verəcək ki, ekspert ki, ay əziz yoldaş, sən öyrənmək istəyirsən sistemi. O mərkəzi nazirlik qurub yaradıb ki, ora yəni milyonlarla pul xərcləyib o mərkəzə. Məsələn mən bu gündən 11 video sınavına baxdım, təkrar bir də baxdım mənim maraq üçün. Əməlli başlı böyük bir mərkəz yaradıb. Drondan tutmuş hər şeyin hekimi var orada. Yəni müəllimlər öz oranın rəhbərliyi ilə danışa bilər. Hissəsə şagirdlərini o dərslərə aparıb cəlb eləyə bilərlər. Şagirdlər gedib orada yəni təkmilləşə bilərlər. Aha. Demək ki, bir də həmin o əraziyə baxmaq lazımdır ki, maraq çünki bizim rayonumuzda, tutaq ki, Bakının rayonları var, Sabuncusu var, nə bilim, Xətaisi var, Xəzər rayonu var, Pirallahısı var. Baxın görün bizim bu rayonumuzda mənim seçdiyim mövzu ilə bağlı nə vaxtsa bir təlim, bir layihə olubmu? Heç təhsil nazirin layihəsi olmasın. Ola bilər ki, hansısa bir qrant layihəsi olub, bizim məktəbimizdə olub. Bu da ola bilər. Amma yəni bizim məktəb ərazimizdə olub, biz də orada iştirak eləmişik. Bəhərlənmişik ondan, istəyirik ki, öz məktəbimizdə eləyək. Və bir də
Bu statistikanın linki tapırız. Google'da araştırdınız. Ta ki, mən tapdım ki, bundan malı statistika var, rəsmi statistika var. Ta ki, Təhsil Naziri Bakının filan rayonlarında daha çox investisiya yatırır. Amma deyək Pirallahı, deyək ki, Xəzər rayonu qalıb yaddaşdan çıxıb. Aha, demək mən bu layihəni bu rayonda, bu rayon üzrə mən bunu yazsam, yəni hökmən deyir, siz bu layihəni öz məktəbiniz üçün yazarsınız siz. Ola bilər ki, sən Sabunçu rayonun məktəbindəsən sən, amma mən layihəm çünki onun oxuyan ekspert ki var, onu da sizə mən bildirim ki, ekspertdə sizin ad familiyanız verilmir. Sizin hansı məktəb işləriniz verilmir. Ekspert sənin layihəvin kopyalanır, götürülür, çıxarılır layihən. Ekspert sənin yalnız layihəvin içərisinə baxır. Orada ad, familiya heç nə yoxdur. Demək ki, yəni bunu eləmək olar. Aynı bunu önəmli yadda saxlayın. Çox xahiş edirəm. Bu məqamlara diqqət etmək lazımdır. Faktlara toxunmalısınız, statistikaya toxunmalısınız. Yəni orada hər şeyi nöqtə vergülünə kimi göstərməlisiniz ki, onu oxuyan insan ona aydın olsun ki, bəli, bu layihəni araşdıran yoldaş ətraflı olaraq hər bir faktı, hər bir detalı paylaşır. Yəni bir səhifə deyilir, maksimum bir səhifədir. Hökmən deyil ki, bir səhifə yazaq biz orada. Mütləq bir də problemin qoyuluşunda, dəyərli müəllimlər, təhsil strategiyasının hansısa bəndinlə layihəvizi mütləq əlaqələndirin. Çünki sizin layihəviz nəyə sökənir? O mövzu haradan çıxdı ortaya? Sən birinci növbədə onu təhsil strategiyasında hansısa bir bəndinə tapmazsan ki, təhsil strategiyasının 4-5-ci bəndində yazır ki, istedadlı inşaların iş prinsipi. Aha. Mənim də layihəm istedadlı inşaların işdir. Demək ki, mən Təhsil Nazirinin bu layihəsində istiradlı uşaqların işi qabardıram ki, bu strategiyada da göstərir. Çünki orada layihə bölməsində göstərir ki, layihə əsaslandırılması. Niyə bu mövzuya üstünlük vermirsən? Niyə bu mövzunu seçmirsən? Bu mövzunu seçməkdə sənin əsas problemi nədir? Və bu problemin bir də ki, orada ümumiyyətlə gətirirsiniz ki, ümumiyyətlə bir ki, biraz giriş verdiniz. Ta ki, deyək ki, strategiyada bir giriş verə bilərsiniz. O bir araşdırma kimi ki, biz rayonumuzda bunu araşdırmasını apardıq. Bu punktları biz buradan öz əksini tapdıq. Girişdən o isə ortasından sonra isə bundan qısa bir vaxt ərzində bir cümlə ilə, çox yox, bir cümlə ilə ki, əldə olunacaq uğurlu bir nəticələr. Çünki ekspert, mən bir əxtirməsi, layihənin problemin qoyuluş hissəsinə baxır da, o problemin qoyuluş hissəsində mən o xırda bir neçə tezis kimi orada vurgulanmalıyam ki, o görsün ki, mən araşdırmışam, problemim də var, sonra müsbət nəticəm də var. Yəni, bax, bu məqamlara diqqət yetirmək mütləq lazımdır və vacibdir, dəyərli müəllimlər. Və sonraki məqamımız bizim nə gəlir? Gəlir çıxır, bu da layihənin qısa təsiri və məqsədləri. Qısa təsiri bizim qoyduq, qısa təsiri mən bəhsə izah elədim. Əsas layihənin məqsədləri bölməsinə gəlir. Sonra mən kim bir layihə də göstərəcəm isə, bizim başqa bir sahə üzrə yazdığımız bir layihələr var bizim. Layihənin məqsədləri, məqsəd və vəzifəsi deyilər də buna, layihənin məqsəd və vəzifələri deyilər buna. Layihənin məqsəd və vəzifələri çox qısa və lakonik olmalıdır. Məqsəd, yəni bir cümlə ilə göstərməlisən ki, mənim layihəmin məqsədi, tutaq ki, məktəbimdə falan şeyi yaratmağa nail olmaq. Hədəfə çatmaq üçün sənin həyat getdiyin yolsa, sənin vəzifəndir. Sənin bir neçə, məsələn, bizdə nə edirlər bizdə? Bizdə vəzifə yazırlar. Layihənin məqsədi falan şey, vəzifə falan şeyə nail olmaq, falan şeyə nail olmaq, falan şeyə nail olmaq. Kopya edirlər, layihədən götürürlər, strategiyə yaradırsa, hazır məhsulu qoyurlar ona. Yox, vəzifə, yəni o məqsəddən çıxan vəzifələrdir. Tutaq, vəzifə bir, yazdınız qabağından ki, falan şeyi məktəbdə qurulmasına nail olmaq. Qabağına xətt çəkirəm, göstərəm ki, onu mən necə quracam burada. Vəzifəmizdə onu göstərməyimiz daha yaxşıdır ki, bu insanlar arasında daha xoş rəğbətlənəcək. Yəni, ekspert baxacaq ki, aha. İkram paylaşım getdi, müəllim. Bir dəqiqə. Görsünüz, müəllim. Bəli. Müəllimlə, görsünüz. Bəli, bəli. Aha, əla. Hələ ki, görüntü yoxdur məndə. Teams platforması görünür. Gördüyüm, sonra çıxdı. Aha, görünür. Görünür mü? Aha, əla.
Mən bir dənə layihə tapım sizin üçün, dəyərli müəllimlər. Bu layihədə bir maraqlı bir məqam var. Bunu mən sizə göstərim. Bir dəqiqə. Ramim əmin, yəqin bu sadaladığınız qaydaları bizə PDF şəklində atacaqsınız da. Bəli, bəli, bəli. Bu təqdimatın özünü də atacağım sizə, hörmətli müəllimlər. Və eyni zamanda da... bir də çəkiliş eləyirsiniz, ona da biz yenidən baxa bilirik. Bəli, bəli, videosunu atacağım sizə, baxa bilərsiniz, bəli. Təşəkkür edirəm. Necə? Nümunə göstərəcəksiniz. Bəli, bəli, sizə bir dənə mən sizə də indi bu nümunə açım mən burdan. Hazır bir layihə nümunəsi var bizdə. Bir dənəsini göstərim sizə. Kitab yazış formasında da ola bilər müəllim. Mümkün deyil. Necə üzr istəyirəm? Kitab yazış formasında olan layihə. Necə kitab yazmış? Bu kitabı saxlayıblar. Bu kitabı çapabilməsini... Keçən il kitablar olmadı, keçən il. Keçən il yığışdırdılar, avadanlığa da qoymadılar. Birinci, yəni yazdılar ki, avadanlıqdır, yəni belə şeylər olmaz. Keçən bunların hamısını yığışdırdılar. Bu ilin deyəm mənə, bu ilin bəlkə indi deyək ki, başqa cür yanaşacaqlar bəlkə indi. Deyəm mənəm onu sizə mən. Amma keçən yığışdırılmışdılar. Keçən yox idi. Sosial məsələləri necə onda da baxmaq olar? Baxın, mən indi sizə bax, ekranı göstəreyim. Görürsünüz məlumə. Baxın, problemi qoyuluşudur. Bu, sosial şəbəkələrlə bağlı bir layihədir. Sosial şəbəkələrdə, yəni ki, bu şagirdlərin davranış qaydalarına uyğundur. Burada araşdırma aparılıb. Yəni, 8-9-10 sinif şagirdləri, sorğuda keçirilən şagirdlər və onların konkret nəticəsi var burada. Sonra, misal üçün, baxın, layihənin məqsədidir. Məqsəd burada bir yazıb, qara, bu məqsədidir bunun. Bu, bunun vəzifələridir. Yəni, bir neçə layihənin vəzifələri var burada. Və mən də görsəm, bax. Heç kimi görsənmir müəllimlər. Görürük müəllim. Görürük. Zəifdir müəllimə, bəlkə onlandır. Mən görürəm. Yəni problem yoxdur, görünür. İnternet zəif olan müəllimlərdə çox paylaşın. Yenidən paylaşın, görə bilək də hamı görə bilsin. Bir dəqiqə yenə bu çıxım. Bir dəqiqə. Bir də paylaşma eləyim mən sizin üçün. İndi görürsünüz müəllimlər. Müəllimlər. Bəli, Ramil müəllim, mən görürəm. Aha. Baxın, bu layihənin adıdır. Bu sadəcə sosial şəbəkələrlə bağlı olduğuna görə uzun bir ad fikirləşmişlər bunlar. Amma daha çox qısa olsa daha yaxşı olardı. Amma layihə dəstəklənib. Burası konkret sorğunun nəticələri var. Görürsünüz mü burada? Bax, mən bunu sizə deyirdim. Bax, konkret sorğudur. Yəni, sorğun nəticələri var. Mənim yenə görünmürək, ekran qara rəhddə görünür. Mənim, bu sizdə yəqin internetdə də mənim. Bəlkə təhcə məndə elədir, amma... Bir əsərdə olunmaq çıxacaq. Ha, bir əsərdə olunmaq çıxacaq. Çıxacaq, bu bəzən internet gelib gəlir, ondan olur müəllimlər. Baxın, bu layihənin məqsəd və vəzifələridir. Konkret vəzifələr görsənir burada. Yəni, vəzifələrdə, yəni konkret sizin məqsədinizdən doğan bölmələr var. Vəzifə 1, vəzifə 2, vəzifə 3 bura. İndi bu ümumi bulletlə verir. Siz yaza bilərsiniz vəzifə 1, vəzifə 2, vəzifə 3, vəzifə 4. Yəni vəzifələrinizin sayı çox olmalıdır ki, vəzifə yəni sizin layihənizin məqsədindən doğan bölmələrdir. Sizin layihənizdən hansı bölmələr çıxırsa, bu sizin vəzifələrinizdir. Və əsas maraqlı məqamlardan biri, bax, ekspertlərin daha çox baxdığı bölmə, bax, bu bölmədir. Görüləcək işlərdir. Mən görüləcək işlərlə bağlı, indi mən qayıdım mən öz təqdimatımıza, layihə təqdimatında orada bir maraqlı məqam var. O məqamı mən sizə indi göstərim.
Deməli baxın, bu görüləcək iş məsələsinə gələndə, yəni bu işlər laqanik olmalıdır, dəyərli müəllimlər. Yəni konkretli olmalıdır. Yəni mən görəcəyim işi ətraflı təsvir etməliyəm. Bir misal üçün, o məqsəddə siz vəzifələr yazmışdınız. Sizin layihənizin vəzifələri vardı. İndi həmin o vəzifədən sizin işlə, tutaq ki, birinci iş nədir? Bax layihə yazmışsınız. Birinci sizin görəviniz iş nədir sizcə? Nə iş görməlisiniz birinci işiniz? Normaldır sizin. Müəllimlər. Yəni birinci işlər bölməsində, bax görəcək işlər bölməsində birinci nə olmalıdır? Yəni ki, rayon təhsil şöbəsi ilə görüşməliyəm ki, mənə icazə versin bu işi başlamaq üçün. Ola bilərmi belə bir şey? Ay, sağ olun. İctimaiyyətə təqdim etmək həm də, yəni ki, bu layihəni görəcək. Belə bir şey. Reklamını hazırlamalıyam. Təhsil şöbəsindən mən bilən icazə lazım deyil axı. İcazə lazım deyil axı. Birinci növbədə, birinci növbədə görəcək işlərimiz bizim nədir? Bax, təlimçinin seçilməsidir, hazırlıq işləri, layihə, təlim materiallarının hazırlanmasıdır, bukletin hazırlanmasıdır. Yəni bütün yəni təlimçilərin seçilməsidir, nə ekspertin müqavilələrinin bağlanmasıdır. Çıxdım mən. Birinci növbədə budur. Bax, birinci növbədə bizim görəcəyim işlər budur, dəyərli müəllimlər. Biz birinci bunu görməliyik. İşitmədim müəllim, siz saydınız məndən tövbəliyəm. Birinci növbədə bizim görəcəyimiz işlər nədir müəllimlər? Bizim görəcəyimiz birinci işlər olur ki, birinci növbədə layihədə görəcək işlər, layihənin hazırlıq işləri olmalıdır. Yəni burada təlimçinin seçilməsi, təlim materialının hazırlanması, qrafikin müəyyənləşdirilməsi, yəni layihənin o elan olunacağı sizin dəyərli masanız vardı, onun yəni təqdimatın hazırlanması, vaxtın müəyyənləşdirilməsi. Yəni bunu sadalayırsınız. Yəni ekspert görməlidir ki, siz həqiqətən də bu işi görəcəksiniz siz. Birinci növbədə budur. Bizim görəcəyimiz işlər birinci növbədə budur. Hazırlıq işləridir. Layihədə birinci iş budur bizim. Layihədə ikinci iş. Burası. İkinci iş nədir bizim üçün? İkinci görəcəyimiz işlər bizim. Bax, sizin dəyərli masanızdır. Tədbirin bir açılışı nədir? Siz bunu bayaq müəllimə dedi. Dedi ki, mən pressiyə İctimaiyyətlə əlaqələr deyil, qurulması falan, ictimaiyyətə media bildirilməsi ki, belə bir layihə başlayır. Layihədə deyək ki, sizin qoşulacaq insanlar var layihəyə, deyək ki, qurumlar var, deyək ki. O insanlar deyək ki, layihədəki o insanlar deyək ki, buradan yəni kimlər olacaq? Bizim ora biz yazdıq kim? Layihədə faydalanan qruplar. Onu sadalayırsınız. Bax deyək ki, bizim layihəmiz deyək ki, baxın, Yevlax məktəbində 5 dənə məktəb, mənim məktəbimin yanında 3 dənə məktəb var. Mən planlaşdıram ki, onları qoşmağı. Deyirəm, Yevlax 1, 2, 3, 4 nömrəli məktəblər mənim təlimdə iştirak edəcəklər. Bu məktəblərin direktorları, direktor müavinləri, tutaq ki, təhsil şöbəsindən nümayəndə dəvət edəcəm ora, nə bilim, bir icra hakimiyyətindən təhsilə baxan bir nümayəndən dəvət edəcəm ora, valideynlərdən nümayəndə dəvət edəcəm ora. Yəni, bu sizin layihəvizdə maraqlanan qruplardır da, hədəf qruplarınızdır sizinki, hansı ki, onlar bu prosesi daha maraqlıdırlar. Demək ki, birinci növbədə, bax, ikinci punkt nə gəlir bizə? Layihənin dəyər masası və dəyər masada kimlər iştirak edəcəksə, onları göstərir. Sizin təlimçiniz orada olacaq, ekspertiniz orada olacaq. Yəni, bu dəyər masaya hazırlıq işləri necə gedəcək, onu sonra göstərməlisiniz ki, təqdimatın, prezentasiyanın hazırlanması, yəni iştirakçılara zəngin olunması, dəvət olunması, sonra açıqlayırsınız ki, kimlər orada iştirak edəcəklər, filan kəslər, o filan kəslər, yəni göstərsin mütləq ki, bu iştirak edən yoldaşlar bizim layihəmizin hədəf qruplarıdır. Yəni ekspert görməlidir ki, bunlar sizin hədəf qruplarınızdır ki, bu hədəf qrupundakı olan insanlar sizin layihəmizdə iştirak edəcəklər. Bu da bizim üçün bir maraqlı bölmədir. İndi mən yenidən qayıdım. Bizim bu bölməyə bir dəqiqə.
Baxın, uşaq artıq yəni gəlir, bizdə nə? Bizdə gəlir artıq təlimlər. Bizdə gəlir təlimlər. Bax, təlimlərdə necə olacaq? Bax, mən bunu göstərir ki, bununla bağlı bir metodik vəsait hazırlanacaq. Müəllimlər üçün, iştirakçılar üçün. Sonra sonra hazırlanmadı, niyə hazırlanmadı? O, yəni buna maliyyə ayrılmadığına görə. Psixoloji dəstək mərkəzi yaradılacaq. Bu mikrofonları bağlayacağam. Məlim, ekranda yoxdur ya danışdığınız. Bir dəqiqə özür istəyirəm. Heç kim görmür müəllimlə. Ekran var, layihə işi üzrə fəaliyyət və iş planıdır. Mən də görünür psixoloji xidmət mərkəzi belə yazılıbdır. Kompüterlə görünür, telefonla yox. Telefonda da görsən. Telefonda da görsən. Xahiş edirəm. Deməli, baxın, bu psixoloji mərkəzdir. Yəni, mərkəz yaradılacaq. Təlimlər keçiriləcək. Bax, təlimlər uzun burada hamısını siz nə edirsinizsə, onun üçün geniş yazmalısınız. Yəni, ekspert buna baxmalıdır ki, burada hansı mövzulara təlimlər keçiriləcək, hansı təlim modulu əsasında təlimlər keçiriləcək, burada hansı təlim modulu olacaq, hansı istiqamət olacaq, bütün bunlar hamısı önəmlidir. Yəni, hörmətli müəllimlər. Və layihədə əsas məqamlar bunlardır ki, yəni təlimin keçirilməsində biz bilməliyik ki, təlimi o hansı mövzular keçirəcək, necə onu təsvir edir. Bayan bunlar təlimi az yəni, təsvir edirlər bunlar. Daha bax, təlim paketini göstərməlisiniz. Hətta yaxşı olar ki, təlimimizdə siz təlimçiniz kim olacaqsa onu da göstərəsiniz. Əgər sizin təlimçiniz o sahə üzrə tanınmış bir şəxsdirsə, çünki siz əvvəlcə orada təlimdə sənədləri yerləşdirəndə layihəmizdə orada yazır ki, təlimçinin CV-si, öz CV-si yerləşdirirsiniz də orada. Təlimçinin də CV-sini qoyarsınız ki, bizim təlimimizdə siz elə onu göstərərdiniz hazır formada qrantçının səhifəsindən. O ardıcılığı biz orada baxardıq da ki, birinci nəyi yazmalıyıq, ikinci nəyi yazmalıyıq. Bir dəqiqə mənim, bu elə eyni şeydir də məlumə. Bu elə göstərim, elə eynidir də. Gəlim oraya girmişsin üçün problem yoxdur. Bunu da göstərərsiniz. Bir dəqiqə. Buyurun. Bu isə arzılıq standartdır. Arzılıq müəllimlə. Mən yəni sizə yəni göstərim bu layihə ki var idi. Bu layihə özü arzılıq idi. Göstərəm. Mənim ardıcılıq heç onda lazım deyil. Elə o ardıcılığı bilmək istəyirdim mən əsas. Baxın, bax, bizim layihəmizin məqsəd vəzifələrini dedim sizə. Görüləcək işlər. Mikrofonu bağlayın, xahiş eləyəm. Yəni, kimlər ki, danışmırlarsa, yəni, mikrofonu bağlayın. Mən bağlasam, ola bilək, sonra kimsə sözlə, sual vermək istəyər. Baxın, görüləcək işlər haqqına məlumat verdiyim. Layihənin icra müddəti mütləq göstərir ki, layihə neçə ay gedəcək? 3 ay, misal üçün 4 ay gedəcək. Layihədə bu 3 ay gedən layihəmizdə hansı ay başlayacaq? Yaxşı olar ki, layihəmizi heç vaxt sentyabr ayında başlamayasınız. Layihəmizi oktyabr ayında başlayın. Əgər layihə 3 aylıq layihəsə, oktyabrda başlayın layihəni. Ay müəllim, yenə ekran görünmür. Bax, iki slaydı qaçırtmışam. Neyse, görünmür ekran. Sizdə internetdə problem var. Qara ekran görünür, paylaşımınız görünmür. Bu sizin problemdir. Dəqiqədə bir ki, görürsünüz. Məlumlar görürlər axı müəllimə. Sizdə internetdə problem var, onun üçün itir ekranda sizdə. İnternet zəif deyil, itir sizdə müəllimə. Ondan da müəllimə. Yəni ki, bu görsənir bu hamıda. Baxın, görüləcək işlər məsələsi. Bayaq dedim sizə ki, bu tam... Bak, 3-5 səhifə yazır da burada. Hökmən deyil ki, biz 5 səhifə, biz oraya görüləcək işlər yazıq orada biz. Daha belə arda-arda uzun-uzuna beləcək bir saatdan. Yox, görüləcək işləri, punktları müəyyənləşdirin. Da ki, neyini edəcəm mən? Mərkəz ısıram. Bu birinci fəaliyyətindir mənim. Deyilmək, görüləcək işlər dedik biz sizə ki, birinci... Rəmin, siz nəsə paylaşmışsınız ekranda? Bəli. Olar, xayiş edin, bir dənə yenidən paylaşmayın. Çünki ekran... Ha, oldu indi, oldu mənim, oldu. Yəni, biz hansı işləri görəcəyik? Birinci görəcəyimiz ki, nə idi bizim? Mən bayaq bildirdim ki, layihə hazırlıq mərhələsi. Bizim birinci işimiz budur. Layihə hazırlıq olacaq. İkinci işimiz bizim dərin masaydı. Üçüncü işimiz artıq bizim konkret təlimlərdir. Yəni, ola bilək ki, siz mərkəz yaradacaqsınız, hansı bir mərkəz yaradacaqsınız. O mərkəzinizdən sonra
işi avadanı qalası mərkəzə indi, gələcəyində bəlkə indi avadanı pul verdilər, elədilər. Yaxud ola bilər, sizə kitab hazır yazsınız, layihəmizə kitab ola bilər, kitab hazırlaya bilərsiniz. Bütün bunların hamısı, dəyərli həmkarlar, bu mütləq önəmlidir. Yəni, A-dan Z-ə kimi nə iş görəcəksinizsə, layihənin bağlanış mərasimi var. Yəni ki, o axıdakı layihə bitdi, bağlanış elədiniz. Hətta misal üçün, təlimləri göstərəndə mütləq orada göstərən ki, təlimlərimizdəki siz qiymətləndirmələr də aparasınız. İlkin ona təlimdə diagnostik qiymətləndirmə eləyəcəm, təlimin sonunda isə yekun qiymətləndirmə eləyəcəm. Bu mütləqdir, onu göstərmək lazımdır ki, ekspert görsün ki, siz təlimdə artıq hər bir şeyi düşünmüşsünüz artıq orada. Bütün punktları düşünmüşsünüz orada. Və burada ən maraqlı məqamların biridir, layihədə gözlənilən nəticələr. Baxın, bura yazır ki, 1-2 səhifə. Yəni, gözlənilən nəticə nədir? Mən bu haqda sizə bir ətraflı məlumat verim ki, bizdə çox insan bu gözlənilən nəticələri qarışdırır. Yəni, layihəni siz yazanda artıq bilməlisiniz ki, bu layihə öz bəhrəsini necə verəcək? Tutaq ki, deyək ki, siz şagirdə deyirsiniz ki, filan bir dərsi keçirsiniz, açıq dərsi hazırlaşırsınız siz. O dərs planını hazırlayanda artıq müəyyənləşdirirsiniz ki, o dərsimizdə oturan yoldaş sizin o layihəyə, o mövzuya baxandasın, o dərsimizə baxanda artıq o layihədə, o təlimdə nələr gözləyəcək, o dərsdə nələr gözləyəcək. Sizin layihəniz deyil olmalıdır ki, tutaq deyək ki, mən yazmışam ki, oxu texnikasının inkişaf etdirilməsi. Mən burada nə gözləyirəm? Mən gözləyirəm ki, bu təlim müddətində şagirdlər bu biliklərə yiyələnəcəklər, təlimdə bir mərkəz yaradılacaq, bununla bağlı valideynlər məlumatlandıracaq, bunun bir metodikası hazırlanacaq, daha tez texnologiyası hazırlanacaq, müəllimlər öyrədiləcək, şagirdlər öyrənəcəklər və bu problemi deyək ki, təlimdə iştirak edən insanlar arasında arada qalmış olacaq. Bunu ətrafı təsvir eləməlisiniz ki, o insan, ona baxan insan, görürsünüz ki, o insan artıq ətraflı şəkildə bu prosesi baxacaq ki, hə, onun gözündə canlanmalıdır ki, sizin layihəvizin əvvəli nə ilə başlayacaq, axırı nə ilə qutaracaq. Yəni, bu gözlənən nəticələrdə xüsusilə bunu açıqlamaq lazımdır. Təsvir eləməlisiniz, detallı şəkildə elə bir bölümü ola bilər ki, onu qısa eləyə bilərəm orada. Amma tutaq yazıram, mən mərkəz yaradacağım mən. O mərkəzimi yaratmaqdan, o mərkəzim hansı faydanı verəcək? Yaxud da mən yazıram, təlim keçirəm. O keçdiyim təlim hansı nəticəni verəcək? Onu göstərməliyəm mən. Ona baxan insanlar və deməlidir ki, bəli, artıq yəni bu layihədə böyük uğurlar və böyük nəticələr gözlənilə bilər. Sonra burada əsas məqam budur ki, qurulacaq əməkdaşlıq məsələsində gəlir. Bu qurulacaq əməkdaşlıq məsələlərinə gələndə dəyərli müəllimlər, qurulacaq əməkdaşlıq bilirsiniz nədir? Tutaq deyək ki, mən deyirəm ki, burada o məktəbi, məktəblə demişdim mən sizə ki, tutaq ki, 3 dənə məktəbi qoşacağım öz layihəmin bölünə. Bu 3 dənə məktəbin rəhbərliyi ilə, müəllim heyəti ilə, nə bilim, təlimçilərin, təlimçi falan filan kəslərlə əməkdaşlıq qurulacaq. Göstərəm ki, əməkdaşlıq qurulacaq insanlar, təlimçilərin filan kəslər seçiləcəklər. Təlimçim budur, ekspertim budur. Deyək ki, misal üçün, mənim layihəmdə mənə dəstək olacaq qurumlar budur. Ola bilər ki, sizin təliminizə hansısa kənardan tutaq deyək ki, təhsil peşəkarları inkişaf mərkəzi var. Tipim də, tipimlə deyək ki, siz əməkdaşlıq qura bilərsiniz. Tutaq təlimlərimizin keçirilməsini onlara həvalə edə bilərsiniz. Onlara müqavilə bağlaya bilərsiniz ki, onların təlimçiləri sizə bu dərsi keçsinlər. Şagirdlərimiz üçün, yaxud da müəllimlərimiz üçün. Yaxud ola bilər ki, qiymətləndirməni mən müstəqil bir qurumda elə bil ki, mən istəmirəm mənim təlimçim qiymətləndirmə aparsın, mənim direktorum qiymətləndirmə aparsın, o məktəb müəllimləri. Mən istəyirəm ki, layihədə kənardan bir insan, bu layihə ilə əlaqəsi olmayan bir insan gəlib bu layihənin qiymətləndirməsini aparsın. O mən deyirəm sizə ki, diagnostik qiymətləndirmə, o rahatdır. Diagnostik qiymətləndirməni təlimçi özü də apara bilər. Amma yekun qiymətləndirmənin sırf konkret imtahandır bu. O yekun qiymətləndirmədən sizə aydın olacaq ki, sizin təlimçilərinizin keçdiyi təlim nə dərəcədə öz məqsədinə çatmışdır. Bu xüsusilə vurğulanmaq lazımdır ki, bax onun üçün siz onu göstərməlisiniz ki, o qiymətləndirməni dökümüzü, mən deyirəm ki, təlimi keçmək üçün mən bura bir xaricdən bir peşəkar mütəxəssis, tutaq ki, mən PISA layihəsi var da, qiymətləndirmə var, beynəlxalq qiymətləndirmə var, PISA. O PISA ilə bağlı mən deyirəm ki, Azərbaycandan yox deyək ki, misal üçün, Estoniyanın özündən bir dənə ekspert dəvət eləyəcəm. Tutaq danışmışam, əlaqə qurmuşam, artıq hazırdır. Sonra, layihənin monitoringi və davamlılığı, bu, önəmli bir məqamlardan biridir, uşaq, dəyərli müəllimlər.
Yəni monitoring yəni ki o deməkdir ki sizin layihənizin əvvəlindən başlayaraq layihənin axırına kimi siz monitoring eləməlisiniz layihəni. O layihədə nə əldə olunub, hansı uğurlar əldə olunub sizin üçün onu siz monitoring eləməlisiniz. Layihədə qurulacaq əməkdaşlıq var sizdə. Hansı əməkdaşlıq qurulacaq bu sizdə layihədə? Necə bir əməkdaşlıq qurulacaq? O əməkdaşlığı siz burada göstərməlisiniz. Yəni layihənin monitoringini mən deyirəm ki, bu da ki layihənin monitoringini mən özüm bir sorğular hazırlayacağam. Qiymətlənmə vərəqələri hazırlayacağam. Mütəmadi olaraq dərs prosesində girib təlimləri monitoring edəcəm. Və yaxud da deyək ki, mən ekspertimdən xahiş edəcəm. Mənim ekspertim, çünki layihəmizə mütləq bir ekspert lazımdır sizin. Yəni çox adam ekspert tutmur, amma ekspert sizin üçün vacibdir. Ekspert təlimçi deyil. Ekspert sizin, bax, o monitoringdir, qiymətləndirmə vərəqlərinizdir, hesabatlardır. Bütün bunların hazırlanmasına hamısını ekspert cavab deyildi. Bu ekspertin işidir. Onun üçün də biz eksperti, bax, bu sahə üzrə eksperti tutmalıyıq. Kim üçün ekspert bizə bunu eləsin? Yəni, bax, bu layihəni işləyərkən ekspert mütləq nəzərdə saxlayın. Yəni, çox insan düşünür ki, mənim təlimçilə danışıb söhbəsimdir. Eksperti mənə lazımdır. Xeyr, ekspert sizə lazımdır. Məsələn, mən bir yaxında da bir məktəblə işlədim, o məktəbin təlimlərini keçirdim mən. Layihədə təlimçidir, başqa heç kimə nəzərə maliyyə tutulmuyor. Gəlir sənədlərin hazırlanmasına, direktor qayıtdı ki, bəs mənim ekspertim yoxdur, amma mən xahiş edirəm, bunu mənim üçün də hazırlayın, mən bunların başım çıxmır. Deyirəm ki, indi mən təlimçisi keçmişəm sizin, daha hazırlayıram bunu, amma əslində bu mənim işim deyil. Mən ona hazırlanmasaydım, direktor gelib kənardan bir insan tutacaqdı, o insana 5-10 manat pul vermək, mən oturacaqdı özü, onların nazirin gözləri nümunəni qoyacaqdı qabağına, mənim təlimdə keçdiyim mövzuları qoyub, onun üstündə bir forma hazırlamalıydı. Sorğu vərəqi də hazırlamalıydı, qiymətləndirmə də hazırlamalıydı, orada təlimin proqramı, mənualı, təlimin formatı, qiymət, hamısını hazırlamalıydı. Bütün bax, özünüzü əgər çətinliyə salmaq istəmirsinizsə, bu işi elə ekspertlə danışın ki, qabaqsana ki, ekspertlə bildirirsiniz ki, mənim üçün bax, bu sənədləri sən hazırlayacaqsan. Bu önəmlidir. Və layihənin gəlir çıxıq qiymətləndirilməsi və hesabatlıq bölməsinə. Bu layihənin qiymətlənmə, burada hansı meyarlardır? Bax, o layihəni bax, yazırıq ki, biz ki, monitoring aparacaq biz, elə mi? Monitoring aparacaq, bir də davamlıq məsələsi. Layihənin davamlıq məsələsində elə şey düşünmək lazımdır ki, yəni sabah nazirlikdəki ekspert ona baxsın və düşünsün ki, misal üçün tutaq ki, bu yoldaş, deyək ki, Gülmürə müəllimə. Gülmürə müəllimə sabahlar deyək ki, bu təlimə, bu layihəni sabah bitəndən sonra onun layihəsi professional şəkildə davam edəcək. Yəni, onunla bitməyəcək. Yəni, konkret bu adam məndən qrantı aldı, 3000, 4000 uddu. Layihəni icra elədi 3 ay müddətində. Layihə bitdi, bundan hər şey bitdi. Bugün adamcana qeydlər var. Görürsən ki, tədbir keçirirlər. Sayt yaradırlar. Saytın da bir illik domen haqqı var da, belə götürən yəni. O saytın domen haqqı bitir. Sayt bir il qaldı, bir il pulunu ödür, saytı yaradır. Sonra ikinci onun cibindən pulunu ödəyib, onu saxlamaq istəmir o saytı. Bitdi. Layihə qutardı, getdi. Yox, elə olmalı deyil. Nazirlik o layihəyə üstünü verir ki, bəlkə də çox insanların layihəmizdə buraxılmış boşluqların biri də budur. Layihənin davamlığı aydın şəkildə görsənməlidir ki, layihə bitəndən sonra, yaxşı, 3 ay bitdi. Pul mən sizə ayırdım, siz təlimimizi keçdiniz. Yüksək bir şəkildə, xaricdən bir ekspert də gəldi sizin üçün, deyək ki, bir peşəkar kadrlar da gəldi. Bəs yaxşı, bu gələn yoldaşlar sizin bu layihəmizdə o bitəndən sonra, bəs necə oldu bu proses? Bunu düşünmək lazımdır. Düşünün ki, mənim layihəm bitdi. Bax, biz nəyə oxşur? Elə bilin ki, siz uşağa dərs öyrədirsiniz. Sinifdə uşağın dərsini öyrədirsiniz. Amma evdə valideyn onunla məşğul olmur. Və sabah uşaq məktəbə gəlir, gözün belə baxır sizin sifətinizə. Bax, eyni məsələdir. Bax, elə bilin sizin dərsiniz o zaman davam edəcək ki, sizin dərsinizdən sonra sizin evdəki nümayəndəviz valideyindir. Valideyn o uşağın o dərsi ilə daha ətraflı məşğul olmalıdır. Çünki müasir kurikulumda bilirsiniz də, kurikulumda uşağa ev tapışıqı yoxdur qanuna görə olmalı deyil. Uşaq dərsini evdə öyrənmiyor, məktəbdə öyrənməlidir. Evdə getməlidir, ta ki, o mövzu ilə bağlı hansı əlavə dünya biliklərini artıran, onun intellektual səviyyəsini artıracaq biliklər əldə eləməlidir. Amma söhbət nəyə gəlir çıxır? Söhbət gəlir ona çıxır ki, bizim layihə indi bitdi. 3 ay, 5 ay, 6 ay layihə getdi. Yaxud biz deyək ki, məktəbdə
bir robotika mərkəzi yaratmışıq. İki dənə robot almışıq. Nazirlik bizə pul bırakıp, sağ olsun nazirlik. Bizə bir 5000-6000 pul verib. İki dənə robot dərsi almışam. Təlimçi gəldi. O, şimdi bu layihəni belə televiziyadan çağırdım. Bütün günü televizyonda olmuşam əməli başladı. Çıxış eləm orada, burada. Layihə müddətində balta müddətində mən aktivəm. Layihə bitdi. Və sonra nazirin sualı layihədə odur ki, ay hörmətli müəllimə, Takvar Leyli müəllimə, sizin layihəviz bitib. İndi siz o layihəvizi öz məktəbinizdə necə davam etdirəsiniz? O layihəvizdə dəhlilə insanlar vardır. Necə gələsiniz layihəvizə? Mən əslində əgər mənə müraciət elədirsə, çox sağ olun. Mən əslində vətənpərvərlik mövzusunda layihə düşünmüşəm. Çox təəssüf ki, mənim şagirdimin biri şəhid oldu və çox şagirdlərim də qazi oldu. Ona görə mən video çaraqlar, onlar yəni vuruşarkən onlarla əlaqə saxlayırdım və onlar üçün buradakı şagirdlərim üçün onların qəhrəmanlıqlarına danışırdım. Hətta o günlərimdə 4 dənə medal alan qazimi dəvət etdim. Yəni onlarla sıx əlaqələr saxlayıram və mən ona görə kitab dərslik formasında gördüm ki, Məmməcə bu layihəyə qoşulmaq fikrim yox idi, amma bu səfər gördüm ki, belə bir bölmə açılıb ki, araşdırma məktəb tarixində tarix yazan şagirdlərin və yaxud da ki, məktəbin tarixini araşdırma. Mən bəli, bu istiqamətdə istədim ki, dərslik formasındakı gələcəkdə onları inşa yazarkən və yaxud da ki, məlumatları olsun. Çünki mən onlar üçün Wikipedia da açdım. Mən bir şagirdim, düzdür. Siz mən uşaq dərslərim necədir? Hər bir şagirdimin ya şəhid qohumu var, ya qazidir. Mən də bir şagirdim o gün o qədər ağladı ki, pismə gəldi. Bir xalası oğlu şəhid, əmsi oğlu da ağır yaralı, hələ də durmuyub ayağa. O mənim ən sevimli şagirdlərimdən idi deyərdim. Ən yüksək balla girmişdi. Hətta rayonumuzda onun qardaşı da 692 balla daxil olmuşdu. Çox belə, yəni belə şagirdlərimiz orada vuruşdu. Mən o baxımdan layihə yazmaq haqqında düşündüm. Ekspert olaraq da rayonumuzda əməkdar müəllim var ki, o mənə kitabın yazılmasında dəstəklənməsini, çünki indiyə kimi kitab yazmamışam. Düzdür, sizin təlimlərdən çox yararlanmışam, çox sağ olun. Özünüz ilim müəllimində iştirak etməsəniz də mənə çox dəstək oldunuz. Həqiqətən də buna görə təşəkkürümü bildirəm. Bəlkə ondan sonra heç biz canlı da görüşməmişik. Amma ki, bu mövzu mənə çox toxundu. Dünənlərim 2 gün əvvəl də Xocalı haqqında çox gözəl bir, yəni hazırladım. Mən vətənpərvərlik mövzusunda çox çıxışlar edən və Xocalıda iştirak edən, oradakı görənin hər biri haqqında və milli qəhrəman haqqında yaxşı məlumatlar verdi. Yəni şagirdlərimlə bu istiqamətdə çox işlər görürəm. Qəzetdə və yaxud da ki, yəni bu məlumatlar verirəm. Və mən istədim ki, layihə yazarkən mən onların linklərini də yerləşdirə bilərəm. Yəni belə buna görə mən layihəni düşündüm düzü və davamlı olaraq kitab. Çox sağ olun müəllim. Amma sizin bəli, sizin təlimin olduğunu gördüm. Mən sadəcə olaraq təlim müddətindən başqa təlimlərə yazılmışam. Ona görə xanıma bildirdim ki, mən 7-də yəni orada da hazır qayb olur istəmirəm. İştirak etmədən gedim. O baxımdan dedim ki, vaxtı müddəti uyğun gəlirsə Facebookda da soruşdum və o baxımdan mən istəyirəm bunu reallaşdırıram. Bunu burada da reallaşdırmasam, yəni öz vəsaitimlə. Çünki ekspertlərim onu istəmir. Onu istəmir. Yəni orada ayrılan pulu bilirsiniz istəmirlər mənim ekspertlərim ki, kim kim müraciət edir ki, mən sizin üçün kitab yazmağa dəstəyəm. Çünki həqiqətən mən şəhidlərlə bağlı çox mövzular eləmişik və Wikipedia səhifələri açmışıq. Artıq mən Wikipedia açım 100-dən artıq şəhid, məhz Azərbaycan üzrə şəhidlərin Wikipediyasını açmağına nail ola bilmişik. Nə bilim, indi yenə də fikir sizin. Mənə müraciət etmək. Məsələn, orada o bölmə var, hətta orada vətənpərvərlik bölməsində ayrıca var orada. Yəni orada birinci bölmələri səhv etmirəmsə, yəni az bölmədə orada vətənpərvərlik bölməsində ayrıca da var orada. Siz yəni onunla bağlı çox rahat bir şəkildə layihəmiz revlət. Mən buna baxmışdım, mən keçən dəfə, keçən qrant müsabiqəsində Qax idi, yoxsa Oğuz idi. Oradan bir layihə hazırlamışdılar. Onlar həmin o rayonun şəhidləri ilə bağlı flash formatda cizgi filmi hazırlamışdılar. Elə bir iki nəfər oturub da ki, onlar eləcə, amma sizin o kitab məsələvi çox maraqlı bir şeydir. Mən onu istəyirəm ki, ideyanızı gerçəkləşdirin, hətta məclisə dəstək olacaq və bu layihəni inşallah çox uğurlu bir nəticə kimi eləmək olar. Doğrudan müəllim, həqiqətən də mən o şagirdlərimlə
çox, həqiqətən çox pis təsir. Mən noyabr ayından o əmr imzalanandan 16-sından heç sonra məktəblərə gəldi. Amma mən 25-indən Səngərdə olan şagirdlərimlə əlaqə saxlayıram. Onlar mənə video yollayırdılar, Qarabağı oxuyurdular hamısını. Yəni onlar üçün kiçik video çarxları hazır edim. Çünki noyabrda bizdə dərslərdə olmadı. Mən şagirdlər üçün WhatsApp linkləri də sonra hazırlayandan sonra onları dayanmadan dekabrda təbliğ etdim. Və onlar tanıdılar həqiqətən də çox belə, nə bilim, şagirdlərin dili ilə onların etdikləri danışıldı, elədi. Yəni istər söz maraqlı olsa sizə linklərin yollayaram. Bilə, yaza bilmirəm, yalan dedim. Yəni yazmaq biz sizə kömək eləyəcəyik, narahat olmayın. Biz sizə kömək eləyəcəyik, hamıya kömək eləyəcəyik. Yəni öz ideyamızı, fikirlərimizi əsaslandıracaqsınız və Allahın izni ilə çox bir mükəmməl şəkildə, yəni 5-ci qrad müsabiqəsinin qaliblərindən olacaqsınız və bayaq dediyim kimi əsas layihəyə nəyi düşünün, fokuslanın. Bir layihənin problemin qoyuluşuna fokuslanırsınız. Bir layihənin sonluq məsələsi var, bayaq dediyim kimi davamlıq məsələsində ki, mənim layihəm bitəndən sonra, bax da ki, sizin layihənizi götürək Leyli müəllimə, sizin fikirləşdiyiniz layihəni deyək ki, siz deyirsiniz ki, mən o bizim o məktəbimizin, o rayonumuzun şəhidlərini, mənim dərslərim şəhidlərlə bağlı. Baxın, biz ondan bari bir kitab hazırlayırıq. Siz onu bir layihəmiz deyirik, davamlıq mənim kitab hazırlanır. O kitabın hazırlanması özü belə, o kitabın təqdimatı keçirilir və o, deyək ki, o qazilər mi deyək, o şəhidlərin ailələrlə görüş keçirilir və şagirdlərin öz məktəbinin şəhid və qazilərini daha yaxından tanıması, vətənpərvərlik ruhunun artırılması olan hər biri haqqında onların yazılan və kitab deyək, bir zamanlar deyək ki, biz neyini edirik? Bizim Sovet İttifaqı qəhrəmanları vardı, onlar haqqında nağıllar yazıbdılar, hekayələr yazıbdılar, bir kitab vardı. Bu bir kitab var, mən baxmış, oxumuş, oxumamışsınız, 100 böyük türk kitabı var. Məsələn, mən ən çox xoşlarım kitabdır o. O 100 dənə türk dünyasının dünyasından məşhur şəxsiyyətlər haqqında hər əsə haqqında bir səhifəli bir bəhs aiddir. Balanca bir kitabçadır. Amma o kitabça çıxanda mənim yadıma gəlir ki, o kitabçanı yer tapmaq olmurdu. Yəni əl-əl axtarırdılar o kitabı. Çünki o qədər maraqlı idi ki, yəni sənə tarixindən, öz keçmişin haqqında ətraflı biliklərə sahib olmuş olursan. Ona görə də bayaq da deyək ki, mən bayaq bildirdim sizə ki, sistem texnologiyasından bağlı. Yəni elə layihələrə üstünlük verin ki, dəyərli müəllimlər, verdiyiniz layihəyə necə davam edəcək? Bayaq dedim, 2 dənə robot aldım, 2 dənə də məktəbdə də gəlib tədbiri keçirdim. 100 nəfər də gəldi təlimindən keçdi. Bəs yaxşı, sizin rayonunuzda, sizin ərazinizdə, bölgələrdə deyək ki, bir deyək ki, 50 dənə əlavə məktəb var. Bəs o 50 dənə məktəbin gəlib bu layihədən bəhrələnməsi nə dərəcədə olacaq? Hansı mexanizm əsasında gəlib onlar onun bəhrələnəcəklər? Bax, o hansı mexanizm olduğunu siz göstərməlisiniz ki, layihəmizi oxuyan ekspert anlasın ki, sən bu layihəni sadəcə olaraq belə xala xətirin qalsın, qalsın, gəlmə yazmamışsan, bunu düşünmüsən. Ona görə də, dəyərli müəllimlər, mən istəyirəm ki, bizim bugünkü söhbətimizdən və çıxışımıza mən sizə təqdimatı da atacağım, həmin o slaytlar da atacağım qrupa və sizlər ona baxaraq zəhmət olmasa, hər birimiz bir qarılama şəkilində, demirəm, qarılama şəkilində ümumiyyətlə öz fikirlərimizi yazıb göndərəsiniz ki, ən azından layihənin problemin qoyuluşu vardır, əsas sizə var. Mən demirəm, bütün layihəni başqa nəyə yazın. O problem var, bədii cümlələrlə, öz sözlərimizlə ki, bu layihəni niyə icra eləmək istəyirsiniz, niyə həyata keçirmək istəyirsiniz, bunun əhəmiyyəti nədir, bundan nə qazanacaq biz bundan, bu da problem nədir ki, biz bu layihəni icra eləmək istəyirik məktəbimizdə. Və bu məqsədlə, bu hissə ilə sizlər zəhmət olmasa, öz fikirlərimizi və öz ideyalarımızı qısa bir formada, bir qısa şəkildə, bir yarım səhifəli şəkildə, bir qarılama kimi yazıb, göndərin ki, mən baxım və bizim növbət təlimimizdə biz sırf onun müzakirəsini aparaq sizinlə ki, kimdə hansı boşluqlar var orada? O boşluqları biz necə aradan qaldıra bilərik? Və bu, siz deyək ki, müxtəlif alanda layihələr yazmışsınız da sizlə, deyək ki, indi qazanmayanı var, başqa layihələ iştirak eləməyən yoldaşlarımız var. Və bu bir şansdır, bir imkandır, düşüb əlimizə bizim öz içimizdə qalıb, yatıb, beynimizin məhsul olan ideyalarımızı həyata keçirmək lazımdır. Və onun üçün də mənə şəxsi atarsın zəhmət istəmirəm qrupada, qrupda ola ki, kimsə deyə bilər ki, mənim ideyamı kimsə götürdü, mənim ideyama baxdı. Mən ümumi gəndik, mən baxmaq istəyirəm ki, sizlər ümumiyyətlə orada necə həyata keçirmək istəyirsiniz? Qarlama şəkildə, əl yazımı ilə yazın atın, problem yoxdur. Buyurun, müəllimə. Rami müəllim, salam. Mən bayaqdan dinləyirəm sizi, Elmira müəllimədi. Siz dediniz ki, hamısı müəllimlərdir, məktəb rəhbəri yoxdur. Mən məktəb rəhbəri kimi qoşulmuşam. Allah yaxşı.
Ve ben hanımı dinledim. Bizim mektepte artık 60 sinif otağı var ki, o siniflerin her birinde iki sinifin yerleşmesi var ki, biz orada emir de imzalamışam, şehitlerimizin adını vermişik ve her sinif o tədqiqat işlerine başlayıp o şehitler hakkında. Hanımın ideyası benim çok hoşuma geldi, beğenirim. Vətənpərvərlik uğrunda bu layihənin hazırlanması daha xoş olardı hər birimizdə və yaxud da ki, digərləri başqa layihələr hazırlayacaq. Onun üçün hədsiz minnətdarlığımı bildirirəm, Ramin müəllim. Mən özüm yazmış publisistəm, neçə kitab müəllifiyəm. İnşallah elə bilirəm ki, yanımızda olsanız biz çox işlərə nail olacaq. Sizinlə mən 2000 daha maraqlı olmuşam və siz bizim məktəbimizdə Afşeronda yadınızdadır səhsəz. Orada böyük başlamışdıq. Sonralar mən elmiş dalınca getdim, amma indi yenə də sizin yanınızda olmağıma, sizin layihədə iştirakıma çox sevinirəm. Mən o xanımı da təbrik edirəm. Vətənpərvərlik mövzusundakı şagirdlərimizə və onun öz şagirdlərinə olan sevgisi. Məsələn, bizim məktəbimizin özündə Şəhriyarımız var ki, xüsusi təyinatlılarda şəhid olub Qubadlı rayonunda, qazimiz var. Digər döyüşçülərimiz var. Onların hər biri bizim öz balalarımızdır, özümüzünküdür, vətənin ləyaqətli övladlardırlar. Bugün biz əgər rahat yaşayırıqsa, o balaların hesabına yaşayırıq. Belə sadəcə fikirlərimi söylədim, əzizim. Yəqin ki, layihəmizdə məsləhətləşəcəyik, hansı formada necə istifadə edəcəyimizi bir böyük kimi sizdən də öyrənəcəyik, yanımızda olacaqsınız. Mən bütün layihə iştirakçılarına uğurlar diləyirəm. Uğurları bol olsun, nailiyyətləri bol olsun. Arzu edirəm ki, hamı qalib olsun, əzizim. Amin inşallah. Allah amin inşallah. Suallarınız var mı müəllimlər? Ramil müəllim, mənim iki dəvə, iki ideyam var. Olar mı şəxsidə bir məsləhət edeyim sizdən ki, olar. Kimin nə sual varsa, istər şəxsiyə, istər qrupa yaza bilər müəllimlər. Deyirəm, bax, mən narahat olmayayım. Oldu. Buyurun. Buyurun. Suallarınız yoxsa, əlavə suallarınız, hörmətli müəllimlər, yəni bugünlük bizim təlimimiz bitir. Sabah da eyni saatdə təlimimizə davam edəcəyik inşallah. Və sizinlə bərabər bu təlimi, yəni yüksək bir şəkildə sabah davam edir. Amma sabah kimi xahiş edirəm. Mümkün olsa, mümkün olsaydı mən bunun linkini yollayardım sizə. Yollayacağım, indi sizə mən. Yollayacağım. Sağ olun. Çox sağ olun müəllimlər, minnətdarım. Təşəkkürlər, gecəniz xeyirə qalsın. Sağ olun. Sağ olun, minnətdarım. Sağ olun.